Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Efirdə de facto-dur. Yenə Seymur Həzi sizinlə gündəmi müzakirə edir. Xoş gördük. Azərbaycan ötən günlərdə bir neçə mühüm hadisələrə şahid yerədi. Bunlardan biri Azərbaycan Silahlı Qüvvələrinin zəfər keçidi idi. Azərbaycan və Türkiyə dövlət başçıları zəfər keçidini qəbul edilər. 10 dekabrda Azərbaycan Silahlı Qüvvələri rəsmi zəfər keçidi etdi. Keçidin qəbulunda Azərbaycan dövlət başçısı İlham Əliyevlə yanaşı, Türkiyə Cümhuriyyətinin prezidenti Rəcəb Tayyib Ərdoğan da iştirak və çıxış etdi. Türkiyə prezidenti çıxışında bir sıra sətiraltı mesajlar verib. Onun çıxışının bir hissəsi Araz çayının o tay və bu tayındakı azərbaycanlıların zorla ayrılması kimi yozulub. İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif rəsmi Twitter səhifəsində bu fikirlərə reaksiya verib. Bundan başqa, hər iki dövlət başçısı İlham Əliyev və Rəcəb Tayyib Ərdoğan öz çıxışlarında Xocalı, Xankəndi və Ağdərə rayonları barədə fikirlərə yer verməyiblər. Hörmətli tamaşaçılar, bildiyiniz kimi İran İslam Respublikasının Xarici İşlər Naziri Türkiyə Cümhuriyyətinin Prezidenti Rəcəb Tayyib Ərdoğanın çıxışlarına reaksiya verib, daha doğrusu onun çıxışındakı bir şeirə reaksiya verib. Arazı ayırdılar, lillə doyurdular, biz mən səndən ayrılmazdım, zülm ilə ayırdılar misralarına siyasi reaksiya gəlib. İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif deyir ki, heç kim onların gözəl Azərbaycanına toxuna bilməz. Həm də bu çıxışla Rəcəb Tayyib Ərdoğanın Azərbaycanın suverenliyinə zərər vurduğunu deyib. Bu zərər nədən ibarət ola bilər? Əslində isə maraqlıdır, Ərdoğan bu şeirlə İrana hər hansısa bir mesaj vermək istəyibmi? Bunu təbii ki, Ərdoğanın özü daha yaxşı bilir. Ancaq mən belə başa düşürəm ki, regionda siyasi vəziyyətin növbəti istiqaməti həm də Türkiyə-İran münasibətlərinin müəyyən mənada gərginliyə sıçraması olacaq. İran belə başa düşür ki, Türkiyə Respublikası Azərbaycan türkləri üzərindən, yəni Güney Azərbaycanda yaşayan türkləri üzərindən İrana qarşı hər hansısa bir siyasət yeridir. Yəqin elə buna görə də İranda müəyyən bir qorxu və həyəcan yaranmağa başlayıb. Bu həyəcan isə təbii ki, İranın daxilindəki Azərbaycan türklərinin sayının çoxluğundan və onların muxtariyyat, azadlıq istəklərindən irəli gəlir. Azərbaycanlıların azadlıq və muxtariyyat istəyinin arxasında həm də bir insan haqları məsələsi dayanır. Təbii ki, bu bizim əsas gündəmimiz deyil. Çünki bu tarixin özünün gündəmidir və Güney Azərbaycanda vaxt aşırı bu istiqamətdə problemlər meydana çıxır. Güney Azərbaycan məsələsi bizim Şimali Azərbaycanın, yəni Azərbaycan Respublikasının siyasətində, rəsmi siyasətində özünə hər hansı bir yer tapmayıb. Azərbaycan İranın ərazi bütövlüyünü tanıyır və bunu dəfələrlə bəyan edib. İran da Azərbaycan ərazi bütövlüyünü tanıyır və bunu rəsmi surətdə dəfələrlə bəyan edib. O ki, qaldı Güney Azərbaycanlıların daxili mübarizələrinə, bu onların təbii ki, öz işləridir və Azərbaycan rəsmən bu məsələlərə qarışmır. Məhəmməd Cavad Zərifin bu bəyanı isə onu göstərir ki, Məhəmməd Cavad Zərif, yəni İran rəsmisi və yaxud da rəsmən İran, Azərbaycan dövlətini bu məsələdə özünün hansısa hədəfi kimi görür və Ərdoğanın bildirdiyi fikirlərdən, dediyi şeirdən daha doğrusu bu fikir bildirmək deyil, bir el bayatısını söyləyibdir və bu el bayatısını söyləməsindən hər hansısa dərinə gedən siyasi nəticələr çıxarması, həm də İranın daxilində bu mövzunun həssas olması müəyyən problemlərə yol aça biləcəyinin göstəricisidir. Biz bu məsələni genələ boğma müzakirə edə bilərik. Ancaq hamınız bilirsiniz ki, bu hər kəsə aydın bir məsələdir ki, Güney Azərbaycanda, yəni İranın şimalında, Azərbaycanın cənubunda bir insan haqları məsələsi problemi var. Və bu insan haqları məsələsini də İran öz daxili resursları hesabına həll etməsə, təbii ki, bu gələcəkdə daha böyük fəsadlara yol aça bilər. Amma İran öz daxilindəki problemləri həll etmədən, İran öz vətəndaşlarına lazım olan hüquq və azadlıqları vermədən Azərbaycan Respublikasının hədəfə alması o qədər də məntiqli və vicdanlı addım kimi görünmür. Bu, əslində, siyasi cığallıq kimi görünür. İranın siyasi cığallıq addımlarını biz həm də 44 günlük müharibə ərzində gördük. Onlar bir tərəfdən Azərbaycanın ərazi bütövlüyünü tanıdıqlarını bəyan edirdilər. Başqa tərəfdən isə deyirdilər ki, orada hansısa terrorçu dəstələr toplaşır və ya döyüşür.
bir tərəfdən Azərbaycan ərazi bütövlüyünü tanıdığını deyirdilər. Səhət, rəsmi sərhəd, elə deyək, zastavaları qururdular. O bir tərəfdən sərhəddə ağır texnika yerdirdilər. Bu, İranın doğrudan da qeyri-arxayın, bir qədər narahat siyasətinin nəticəsi kimi ortaya çıxırdı. Və mən düşünürəm ki, İran bu məsələlərin həllində bir qədər səmimi olmalıdır. İran bu məsələlərin həllində öz daxilinə hesablanan addımlar atmalıdır. İran öz daxilində problemləri həll eləsə, kənardan kim nə deyirsə desin, böyük bir problemə səbəb olmaz. Halbuki, indi İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif etiraf eləyir ki, İranın daxili stabilliyi bir bayatıdan təsirlənəcək qədər kövrəkdir. Və İran bir bayatının təsiri ilə hansısa problemlərə belə deyək, qədəm qoya bilər. Mən elə gəlir ki, İran rejimi bu qədər kövrəkləşməyinin nəticələrini düşünsə daha yaxşı olar. Nəinki, Azərbaycan dövlətini hədəfə almaq, onun suverenliyini hədə obyektinə çevirmək. Azərbaycan öz suverenliyindən və ərazi bütövlüyündən vaz keçmək fikrində deyil və Azərbaycan suverenliyi Azərbaycanın bütün vətəndaşları üçün siyasi mövqeyindən və mənafeyindən asılı olmayaraq hər kəs üçün müqəddəsdir. Azərbaycan bunu günlər öncə hər kəsə, bütün dünyaya göstərdi. Ona görə də İran da yaxşı olar ki, əgər öz daxilində problemlərin, belə deyək, qabarıq şəkildə olmasını istəmirsə, problemlərini həll eləsin. İnsanları ilə, vətəndaşları ilə normal dildə danışmağı bacarsın. Başqa bir məsələ isə budur ki, ümumiyyətlə, bu mesajı üzərinə götürmək nə üçün lazım idi? Bu, həm də yeri gəlmişkən, regionda yeni bir siyasi çaların yaranması deməkdir. İran bu mesajdan ona görə təsirləndiyini ortaya qoyur, tez bunu bir üzə verir ki, İran Qafqazda, xüsusilə Cənubi Qafqazda Türkiyənin artan varlığından narahatdır və bunu özünün maraqlarına bir təhdid kimi qiymətləndirir. Və belə çıxır ki, İranın bu bəyanatı ilə, Məhəmməd Cavad Zərifin daha doğrusu bu bəyanatı ilə, İran özünə Cənubi Qafqazda Türkiyəyə qarşı yeni müttəfiqlər axtarışına çıxacaq. Biz isə bunu demək istəyərdik ki, Cənubi Qafqazda Türkiyənin müttəfiqi var. Daha doğrusu müttəfiqləri var. Azərbaycan və Gürcüstan Türkiyənin Cənubi Qafqazdakı müttəfiqləridir. O ki qaldı İrana, İran yaxşı olar ki, Cənubi Qafqazdan kənarda olan qüvvələrlə Cənubi Qafqazdakı qüvvələrə qarşı hansısa bir koalisiya fikrinə düşməsin və bu bəyanatdan çox uzağa gedən nəticələr çıxartmasın. Bu İranın özünün də xeyrinə olar. Hər halda İran başa düşməlidir ki, ölkə əhalisinin yarıdan çoxunu təşkil edən türklərin qardaş bildiyi və böyük dövlət bildiyi Türkiyəyə qarşı siyasətini həyata keçirərkən həm də həmin o ölkə əhalisinin yarıdan çoxunun maraqlarını, mənafelərini, siyasi əsaslığı nəzərə almalıdır. Heç kim Türkiyəyə və Azərbaycana qarşı açıq bir koalisiya qura bilməz. Bunu İran hökuməti də başa düşməlidir. Biz həmin 44 günlük müharibə ərzində də bunu gördük ki, bu fikirə düşənlər İranda hansı qınaqların və tənələrin obyektinə çevrildilər. Əziz tamaşaçılar, mən bu fikirlərdən sonra diqqətimi Azərbaycanın daxilinə yönəltmək istəyirəm. Bilirsiniz ki, Nazirlər Kabinetinin yanındakı operativ qərargah bəyanatla çıxış elədi, briefing keçirdi və bildirdi ki, dekabr ayının 14-dən biz sərt karantin rejimini keçirik. Bunu əlbəttə ki, bütün Azərbaycanlılar kimi mən də alqışlayıram. Sərt karantin dövrünə keçmək çox vacibdir. Ancaq sərt karantin dövrünün də çox sərt kriteriyaları var. Bunlardan biri də odur ki, insanlar yaşamalıdırlar. Yəni, yaşamaq uğrunda mübarizə imkanları olmalıdır. 600 mindən çox insanın siyahısı var və hökumət bu insanlara ayda 190 manat maaş verir. Biz bu 190 manatın kimə verilib, kimə verilməyəcəyi məsələsini ötən aylar ərzində çox müzakirə eləmişik. Bu məsələdəki ədalətsizlikləri, nə bilim, subay insanlara həyat yoldaşı ilə bağlı gələn SMS-ləri, ölmüş insanların adına olan maşınları, əsas gətirilib onları 190 manatdan məhrum edilmələrini çox danışmışıq. Ona görə də bu mövzuya toxunmaq istəmirəm. Sadəcə onu demək istəyirəm ki, ola bilsin ki, bu 600 min insanın sayı artıb. Eyni zamanda Azərbaycanda aktiv koronavirus xəstələri var və bu koronavirus xəstələri ilə müalicə işi, onların sosial təminatı işi nə yerdədir? Dövlət bu arada fikirləşməlidir. Və fikirləşməlidir ki, hal-hazırda Azərbaycanda böyük bir kateqoriya insan bu müharibənin nəticələrindən əziyyət çəkib.
başçını itirən ailələr, iş qabiliyyətini, başçının iş qabiliyyətini itirən ailələr, eyni zamanda xəstələrə qulluq etməli olan ailələr, bütün bunların hamısı yeni sosial vəziyyətdir. Daha doğrusu, yeni gərgin sosial vəziyyətdir. Hökumət bütün bunların hamısını bir an önce düşünməlidir. Əslində, dövlət orqanları ona görə lazımdırlar ki, onlar bu problemləri təhlil eləsinlər və onların çıxış yollarını ortaya qoysunlar. Biz əvvəlki kriteriyalarla, biz əvvəlki siyasətlə bugünkü problemi həll eləyə bilmərik mənim əzizlərim. Əgər siz bu fikirdəsinizsə və bilin və agah olun ki, bu bir bumerang effekti yaradacaq. Və bu bumerang elə hakimiyyətin özünə dəyəcək, onu yürütdüyü siyasətə dəyəcək. Və biz çalışmalıyıq ki, Azərbaycanda bu müharibənin nəticəsində əmələ gəlmiş milli birlik, daxili inam bu COVID-lə mübarizədə depressiyanın qurbanı olmasın. Xalq COVID-lə mübarizədə də hökuməti öz yanında görsün. Necə ki, hökumət müharibədə xalqı öz yanında gördü. Mən elə gəlir ki, indi top hökumətin meydançasındadır və hökumət bir qədər cömərd olmalıdır. Əgər siz də bu fikirlərlə razısınızsa, bu videonu bəyənin və paylaşın ki, daha çox insan xəbər tutsun və daha çox insan həqiqətin nədən ibarət olduğunu, faktların nə olduğunu bilsin.